Tanınmış jurnalist Tahirə Məmmədqızı sosial şəbəkə hesabında paylaşım edib. Biqaz xəbər verir ki, telaparıcının paylaşımında Allaha üz tutaraq ondan imdad istəyib. Allahım, ağrımla, təkliyimlə sənə əl açmışam. Qəlbimi qıranların qəlbi qırılsın. Yarı yolda qoyanlar yarı yolda qalsın, deyib. Ədalətinə güvənirəm. Bu ağır günlərdə sənə sığınıram. Qeyd edək ki, Tahirə Məmmədqızı ginekoloji, onkologiyadan əziyyət çəkirdi. Onun uşaqlıq orqanından 7 ədəd şiş götürülüb.